Azərbaycanda seçki öncəsi yaşanan normal ictimai-siyasi mühit, prezidentliyə namizədlərin təbliğat-təşviqat kampaniyalarını heç bir məhdudiyyət olmadan aparması yerli və xarici Azərbaycan qüvvələrinin böyük narahatlığına səbəb olub. Seçkilərdə uğursuzluqlarını örtbastır etmək üçün boykot yolunu seçən və bununla da sivil mübarizə aparmaq istəmədiyini bir daha sübut edən Milli Şura adlanan qurumun radikal dindarlarla birgə fəaliyyətin təşkili məqsədi ilə vahid koordinasiya mərkəzi yaratması Azərbaycanın əleyhinə olan təxribatçı qüvvələrin yeni öhdəlik götürdüklərindən xəbər verir. Xalqı hakimiyyətə qarşı kütləvi ixtişaşa, vətəndaş itayətsizliyinə səsləyən Milli Şura və Azərbaycanda cihad arzusunda olan radikal dindarları birlikdə fəaliyyət göstərməyə təşviq edən başlıca səbəblərdən biri Azərbaycanda hakimiyyət xalq vəhdəti və birliyi amilidir. Milli Şura və radikal dindarlar Azərbaycan hakimiyyətindən ölkədəki sabitlik və tərəqqi üçün, Azərbaycan xalqından isə onları daim müxalifətdə saxlaması, hər zaman mütərəqqi ideyaların daşıyıcısı olduğu üçün qisas almaq istəyir. Təsadüfi deyil ki, İran Prezidentinin Azərbaycana səfərinə bir neçə gün qalmış Milli Şura ilə radikal dindarlar bir araya gələrək vahid koordinasiya mərkəzi yaratdıqlarını elan etdilər. Bu bir daha bu qüvvələrin Azərbaycan üçün nə qədər yad olduğunu və düşmən münasibəti bəslədiyini göstərir. Anti-Azərbaycan, anti-İslam fəaliyyəti ilə tanınan bəzi qərb institutlarının müəyyən etdiyi istiqamət üzrə hərəkət edən Əli Kərimli martın 31-də keçirəcəyi mitinqdə radikal dindarların iştirakını təmin etmək məqsədi ilə bir-birinə zidd qütüblər arasında manevr etməyə çalışır. Görünür, bundan əvvəlki mitingin biabırçılıqla nəticələnməsi onu bu addım atmağa sövq edib. Milli Şura və radikal dindarların başlıca hədəflərindən biri Azərbaycan xalqı ilə hakimiyyət arasında gərginliyi yaratmaq, ölkəni döyüş poligonuna çevirməkdir. Bu məqsədlə qarşıya qoyulan vəzifələrdən biri müxtəlif təxribatlar törədərək mümkün qədər çox miting iştirakçısının həbs olunmasına nail olmaqdır. Əli Kərimli ilə Talib Ağırzadənin yeni üsat almış sinxron fəaliyyətlərinin təməlini təşkil edən məqsəd və öhdəlik seçki öncəsi və seçkidən sonra Azərbaycan hakimiyyətinin beynəlxalq təzyiqlərə məruz qalmasını təşkil etməkdir. Azərbaycanda heç bir sosial bazaya və xalqın dəstəyinə sahib olmayan Milli Şura və radikal dindarlar formalaşdırdıqları troll dəstələri vasitəsilə sosial şəbəkələrdə Azərbaycan hakimiyyəti haqqında dezinformasiya tirajlayırlar. Əminliklə demək olar ki, Milli Şura vətəndaş qarşı durması yolu ilə Azərbaycan dövlətçiliyini məhvə doğru sürükləmək. Radikal dindarlar isə ölkədə dünyəvi quruluşu ləğv etmək və şəriət qanunlarına əsaslanan rejim yaratmaq niyyəti güdürlər. Bu iki qeyri-konstruktiv qüvvənin bir araya gəlməsi Azərbaycan xalqı üçün yaxşı heç nə vəd etmir.